Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Mərkəzində Məxfi Əsrlər sənədli filminin təqdimatı keçirildi. Dövlət Təhlükəsizliyi Xidmətinin yaradıcı heyəti tərəfindən istehsal olunmuş filmdə Azərbaycan xalqının 2-ci Dünya müharibəsində faşizm üzərində qələbənin qazanılmasına verdiyi müstəsna töhfələrdən bəhs olundu. 2-ci Dünya müharibəsində 600 mindən çox Azərbaycanlı iştirak edib, onların yarısı həlak olub. Azərbaycan isə bu müharibədə canlı qüvvə ilə yanaşı, həm də nefti ilə mübarizə aparıb. Dövlət Təhlükəsizliyi Xidmətinin arxiv sənədləri və zəngin faktoloji materialları əsasında ərsəyə gələn filmdə həmçinin Avropa müqavimət hərəkatında göstərdikləri xüsusi şücaətə görə vaxtilə Fransa və İtaliya hökumətləri və hərbi komandanlıqları tərəfindən vətənpərvərin sertifikatı ilə təltif edilmiş azərbaycanlı partizanların döyüş yolundan bəhs olunub. Təqdimatda çıxış edən xalq artisti, tanınmış kinosenarist Ramiz Fətəliyev, Məxfi Əsrlər filmində insan talelərindən bəhs olunduğunu və ssenari müəllifinin onların yaddaşlardan silinməsinə imkan vermədiyini bildirdi. Filmin quruluşçu rejissoru və ssenari müəllifi Zəhra Quliyeva isə qədim və zəngin tarixə malik Azərbaycan xalqının çətin və keşməkeşli bir yol keçdiyini, azərbaycanlıların döyüşkən ruha, əyilməz iradəyə və böyük əzmə malik, öz torpağını canı bahasına qorumağa hazır olan vətən övladları kimi hər zaman seçildiyini dedi. Filmin hazırlanmasında başlıca məqsəd Heydər Əliyev vətənpərvərlik ənənələrinin davam etdirilməsi, yetişməkdə olan nəslə xalqımızın qəhrəmanlıq və hərb sənaməsinin aşılanması, həmçinin faşizm üzərində böyük qələbədə əvəzsiz rolu olmuş igid azərbaycanlıların tarixi haqlarının bərpa olunmasıdır. Azərbaycanın tarixini, dövlətçiliyini, namusunu, qeyrətini qoruyan və bu dəyərlər uğrunda canını qurban verən, güllə yağışına sinəsini sipər edən bütün qeyrətli igid qəhrəmanlıqlarımız qarşısında baş əyirəm. Bugün Ali Baş Komandanın müdrik rəhbərliyi ilə dünyada ən güclü ordular sırasına yüksəlmiş Azərbaycan ordusunun və onun əskərinin torpaq uğrunda vuruşan, düşməni məhv edən qəhrəmanlarımız sayəsində qədir bilən xalqımız, o cümlədən biz gənclər azad və firavan yaşayırıq. Tədbirdə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Azərbaycanın milli qəhrəmanı general polkovnik Mədəd Quliyev, dövlət rəsmiləri, ictimai-siyasi xadimlər, tanınmış mədəniyyət və incəsənət adamları, xarici ölkələrin səfirləri və Bakıda akreditə olunan diplomatik korpusun nümayəndələri, azsan könüllüləri, gənclər və qeyri-hökumət təşkilatlarının təmsilçiləri, eləcə də ali təhsil müəssisələrinin tələbələri iştirak etdilər. Təəssüratlarım çox yaxşı. Mən öz aləmin adından, Quliyevlər ailəsinin adından mən dövlətimə minnətdarlıq bildirirəm. Sağ olsunlar ki, bu həqiqəti çıxartdılar, bu xalqa göstərdilər. Film prosesi üzərində hər halda yaydı, qışda başlamışdı və bu may ayında bitmişdi və doğrudan da çox gurur vericidir, nə gizlədim. Çox sevinirəm ki, belə bir layihədə mən də iştirak edirəm. Doğrudan da mənim üçün şəxsən gurur vericidir. Çünki 9 may qələbə, yəni ki, bu gənc nəslin belə bir mövzuya müraciət etməsi, bu onu göstərir ki, qəhrəmanlar unudulmur.